Cuman eləməsinlər ki, bu formada olan təzyiqlərlə biz yolumuzu döndürəcəklər. Xeyr, mən daha qətiyyətlə, daha ciddiyyətlə bu hakimiyyətin anti-xalq, korrupsiyacı, intisarçı siyasətlərə qarşı çıxacağım və bunun qarşısını heç bura almaq mümkün deyil. Buna görə də ağlarına başlarını yıxsınlar. Bir belə qanunsuz yol verməz. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindi. Qonağım isə Ədliyyə Generalı, Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Vidadi Mirkamalı. Vidadi müəllim, xoş gördük sizi. Xoş gördük, sağ olun. Vidadi müəllim, sosial şəbəkə hesabınızda məlumat paylaşmışsınız. Heç bir hüquqi əsas olmadan pensiyanızın azaldılması və sizə 103 min manat ödənilmiş pensiya məbləğinin geri qaytarılması tələb olunur. Nəyə görə sizdən bax bu 103 min manatı geri tələb edirlər və pensiyanızı niyə azaldıblar? Bəli, baxsan deyir ki, bu indiki dövrdə, son 2-3 ildə Əliyev hakimiyyətinin güya sosial reforma aparmaq pərdəsi altında əslində pensiyaçıların, əlillərin, zəlillərin pulları mənimsənilir. Hesab edin ki, yüz minlərlə insanların əlilliyi ləğv olundu. Sonra təzən başladılar həmin şəxslərin müəyyən faizinə əlillik verməyə, başqalarda qaldı. Özləyində o əlilliyin də hansı qayda alınmasını çox şeylər bilirik. Yəni, Sahil Babayevdə gələndən sonra bu vəziyyət daha da gərginləşdi. Və insanların pensiyasından imtihanı çəkməyə başladılar. Yəni, əvvəllər hər bir ailədə bir nəfər, iki nəfər güclü də olsa, pensiyanın məbləği az da olsa pensiya alırdılar və ailə birtəri minimum yaşayışını təmin edə bilirdi. Amma indi pensiyalar kəsiləndən sonra bu insanların taliyyəni müdünə atılır. O ki, qaldı bu mənim pensiyamdan bağlı. Mən 2008-ci ildən 2-ci qrup əhalisinin pensiyaya çıxmışdım. Və bəri başdan sizə deyim ki, mən Ali Məhkəmənin, yəni Ali Arbitraj Məhkəməsinin sədri müavin olmuşam. Ali Arbitraj Məhkəməsi də qanunla Ali Məhkəmə səlahiyyətində olan bir orqan oldu. Və əmək pensiyası haqqında qanun 20-ci maddəsinə görə də pensiyaya çıxandan sonra deməli, nə qədər artımlar varsa o sabiq hakimlərə də tətbiq olunur. Yəni 2008-də çıxmışam pensiya, amma ondan sonra nə qədər artım olsa pensiya nədir, hakimlərin maaşında, məbləğində hansı güzəştlər varsa onlar pensiya kərəti şamil olmalı. Çox qəribədir ki, uzun müddət bu məsələ belə deyək, pensiyanın artımı qaldı, sonra nə bax, maaş artdı, güzü artırdı. Sonradan bizim rütbə məsələmiz var. Yəni, 1992-ci ilin 29 iyun qanunu var. Həmin qanuna görə məhkəmə hakimlərinə və sair şəxslərinə ali dərəcədən tutmuş 6-cı dərəcəyə qədər onlara rütbə verilir. Ali və 1-ci dərəcəli hakimlər general rütbəsinə uyğun rütbələrdir. Və 1-ci dərəcəli biz hakiməm mən 1993-cü ilin dekabr ayında verilib bizə Milli Məclisin qərarına. Bəri başına deyim ki, bu ömürlükdür. Yəni, onun heç kimsənin əlinə alınmaz. Və üstəcəl də 1-ci dərəcəli hakim rütbəsinə kim malikdirsə, onun maaşına və təqaüdünə 5 minimum əyaqqı artırmalı. Bizim də pensiyamıza buna uyğun olaraq artımı yoxdur. Amma hətta az da ediblər. Əslində qalanı bayın indiki vəziyyətdə 250 manatdır minimum əyaqqı. Bu gəlir 5 minimum əyaqqı edir 1250 manat. Amma pensiya fondunun artırdığı 720 manat. Oradan da 500 manat kəsir. Belə-belə şeylər. Sonra məlum oldu ki, artımla bağlı bu hakimlər deməli, məclisə çıxanda hakimlərə 2 əmək haqqı məbləğində müalicə pulları və istirahat pulları verilir. 2. Demək, 4 əmək haqqı. Bu da gəlir halda, sənindəki pulundan 9.000-10.000 pul edir. Axı, əmək pensiyalar haqqında qanun 20-ci maddəsi var. Onlar hamısı tətbiq olunmalıdır sabiq hakimlərə də. Və bununla bağlı çox qəribədir ki, bunlar bir sıra hakimlərə bunu tətbiq ediblər. Sonra baxdıq ki, bizim pensiyamızda artım yoxdur, yəni getmir bu.
Müraciət elədik 2020-ci ilin noyabr ayında. Bu indi bir şey yaradıblar. Sosial müdafiə fondunun yanında xüsusi rütbəli şərtlərlə təyinat üzrə, çox qəlbə adı var, təyinat üzrə pensiya fondu filialı. Bizim pensiyalara onlar baxırlar, onlar tənirlər. Ora müraciət elədik. 3 ay, 5 ay cavab gəlmədi. Sonra biz məcbur olduq müraciət eləyək bir də fevral ayında. Həm fondun rəisinə, həm də Sahil Babayevə. Əmək və Sosial Müdafiə Nazirinə. Yenə cavab gəlmədi. Yenə cavab gəlmədi, biz çünki hesab edin ki, mənim pensiyamdan, mənimlə eyni vəzifədə işləyən və eyni kolleqalarımın arasında 3 dəfə fərq var. Yəni, onlara tətbiq olunubdur, mən tətbiq olunmuyordum. Yəni, 3 dəfə sizdən özü istəyən çoxmu pensiyalar? Bəli, bəli. Bütün artımlar onlara tətbiq olunubdur. Özü haqlı olaraq, onların haqqıdır. Mənim ona etirazım yoxdur. Onlar qanundan onu almalıdır və alırlardır. Yəni, sizə fərq qoyurlar? Mənə fərq qoyurlar. Mən də məhkəməyə verdim ki, bu məhkəmə bunu araşdırsın. Hesab edir ki, məhkəməyə verən kimi bu, həmin o xüsusi şərtlərlə təyinat üzrə filialın direktoru Şahin Əliyev deyilən bir zat götürüb bir qərar verdi. Ki, hələ indiyə qədər ödədiyimizdən sən 103 min bizə borcun var. Bir qarışıq bir hesablama verdilər. Məlum oldu ki, rüşvət pulları çıxırlar oradan. Rüşvət pulları nədir? Rüşvət pulları çıxılıbdır sonra üzərindən. Bir qarışıq bir şeydir. Məhkəmələr qarşıya çıxıb, onlar deyir ki, bir normal bir hesablama versinlər. Görək, nə istəyirlər var. Həmi pensiyamızın məbləğini azaltdılar. 720 manat mənim. Ki, bu artıq verilir bizə və onu da vururlar 12 ilə aldığımız. Gəlib 103 min belə bir məhkəmə, o da məbləğ alınmır elə. Çünki hesab edin ki, minimum əmək haqqı son illərdə olub 250 manat. Əvvəl 80 manat olub, 90 manat olub, 100 manat olub. Yəni belə məbləğ verilməz. Məhkəməyə verdik biz. Sonra məhkəmədə də çox qəribədir ki, indi mən 25 universitetə dərs demişəm və mənim xeyir tələbələrim var. Gəldim, düşdü iş mənim özümün, tutaq ki, mənlə işləyən və vaxtilə bizdə kuryer olan bir hakim. Doğru, bizi tanıyır ki, bu nədir, qardaşlarmış, necədir, yəni bizim işdə işləyən bir adamdır. Sonra axırda məlum oldu ki, bunların ixtiyar üzərində deyil. Bunlar qəti göstəriş verə bilər ki, o iddialar təmin olmalı deyil. Ona görə də inzibati məhkəmənin hakimi müminatdadır. Qərar verdi ki, sizin bax o müalicə puludur, sonra istirahətlə bağlı verilən puludur, sonra rütbə puludur. Bunların verilməsi qanunvericilərə uyğun deyil. Qanunvericilərə uyğun deyil, qanunda da bir şey göstərdi. Sonra iş verildi apellyasiya məhkəməsinə bu işdən bağlı, mənim o artımla bağlı. Apellyasiya məhkəməsində də yenə öz tələbələrimizdir. Çox qəribədir ki, belə yenə deyirəm ki, bunlar insanları bir-birinə bu formada salırlar bir-birinin üstünə. Onlar da hamısı dedilər ki, mən, yox siz haqlısınız. Gəldiş qərara məlum oldu ki, yuxarıdan yenə göstəriş gəlir ki, bu qüvvədə saxlanılmalıdır. Apellyasiya məhkəməsi qərarı qüvvədə saxladı. Üzr istəyirəm, Vidad müəllim, yuxarıdan deyəndə kimi nəzərdə tuturlar ki, yuxarıdan göstəriş var, kimin göstərişi deyəni? Tamamilə haqlı sualdır. Mən 2013-cü ildən indiyə qədər Milli Şura yaranandan bəri, siz bilirsiniz ki, Milli Şuranın üzvlərinə çox böyük baskılar var. Yəni söhbət gedir indiki tərkibdən. Elə mən sizə bir iki misal deyim, biləsiniz ki, bu baskılar nədən ibarətdir. Birinci növbədə Cəmil müəllimə, Cəmil Həsənlinin ailəsindən bağlı olan baskıları siz yəqin ki, izləmişsiniz sosial medialarda. Əli bəy Kərimlinin blokadiya alınması, pasportunun verilməməsi, ofisinə lehimlənməsi, onun blokadiya alınması, bunu da bilirsiniz. Üçüncüsü, Gözəl Bayramlının müalicədən, Gürcistanın müalicədən qayıdan vaxtı həbs olunması, özü absurd bir iddiamla və onun zindanda saxlanılmasının nəticəsində onun səhhətinin şiddətlənməsi və sonra da rəhmətə getməsi. İbrahim İbrahimini 19 oktyabr mitingində nə təb boğmuşlarsa, sonra bütün vətənləri dağılmışdı. Sonra əməliyyat olundu, əməliyyatdan da sonra o nəticəsində o da həyatını itirdi. Ondan sonra Nürəddin Mustafayevi, yəni tanıyırsınız siz, Nürəddin Mustafayevin 3 dənə oğlunu, Yürmaçı Orqanı ilə işləyən oğlunu bir eyni gündə işlə çıxartdılar.
Tofiq Yaqubi ilə bağlı edilən Uber repressiyalar. Bunu bütün Azərbaycan bilir. Ondan sonra Gültəkin Hacıbəylinin başına yetirilən oyunlar. Övladının imtihana keçirilməsi, onun sonra əmlakçından 95 minə qədər ondan heç nədən pul aldılar. Yəni onun üzərinə belə bir məbləğ qoydular. Çünki axı bir yadınızdadırsa bu müharibə qutarından sonra müharibə dövründə siz bilirsiniz ki Milli Şura da, Xalq Cəbhəsi Partiyası da çox böyük dəstək verdi müharibə. Ki biz bütün hər şeyi qoyuruq qırağa, biz müharibədə qalib gəlməliyik, bu müharibə bizim müharibəmiz və s. Və İlham Əliyev çıxışında dedi ki, mən çox razı qaldım müxalifətdən, bunlar bizi dəstəklədilər, dövlətin yanında oldular, belə yəni. Müharibə qutarından sonra nə edir? Bir niflət çıxış elədi. Bütün ölkədə nə qədər qarşılıqlı var, bunların hamısını Milli Şura, Xalq Cəbhəsi törədir və s. və ilə axır. Sonra da bir özünə sual verdi ki, mən başa düşmürəm, bu Milli Şuranın üzvləri nəyinə dolanır? Onun da axı, onun o qulbeçələri alır, mesajı alırlar. Ona görə başladılar insanların haradan bir balaca dolanışıq yeri var onlara əl uzatmağa. Amma mənim pensiyamla bağlı məsələ tamamilə başqa şey. Bu pensiyanı kəsdiniz, sonra laf minimum indirdiniz. Bu 103 bin haradan çıxdı. İndiyə qədər Azərbaycanda bir nəfər göstərin ki, ona ödənmiş pensiya böyük məqdərdə geri qaytarsın. İndi vermişik məhkəməyə, inzibati məhkəmədə, Bakı İnzibati Məhkəməsində. Oktyabr ayının 5-də o işə baxılacaq, yəni hələ dözürük. Çünki kimdir günahkar deyirsiniz, kim edir bunlar? Bunlar ilə bir mənalı qaydada İlham Əliyevdir. Yəni İlham Əliyevin artıq öz kitbasını veribdir. Onun da əlinin altında bu hüquqi işlərlə məşğul olan, yəni bu sahəyə baxan insanlar var. Deməli, söhbət gedir burada Fuad Ələsgərovdur. Fuad Ələsgərov hüquqi məsələlər o mərcidir. Söhbət gedir onun xalası oğlu Fikrət Məmmədovdan, Ədliyyə Nazirindən. Məhkəmədə göstəriş ola bilir. Ki, məhkəmədə Vidadə İmir Kemalın işindən bağlı nə varsa hamısını qoyun qıraq. Deməli, bu hakimiyyətin eybəcərliyinin nəticəsidir. Mən o gün çıxış elədim və həm Fuad Ələsgərova, həm də Fikrət Məmmədova çağırış elədim. Onlar mənə yaxşıdan gelirlər. Fuad da, Fikrət də. Ki, ayıb olsun, siz belə şeylərə məşğul olmalı deyirsiniz. İnsanlar ömrü boyu işləyib çıxırlar təqaidə ki, rahat yaşasınlar və rahat öz nəvələrini oynatsınlar. Siz axı bu vaxtı, bu pensiyanı bax, bu həddə salmaq, sonra da 103 min manat məbləğində mənim də 20 ildir işləməyə qoymurlar. Mən 20 ildir işləmirəm, mənim də gəlirim yoxdur. Mənim iki oğlum var, hüquq qurarıqdır, ikisini də işləm çıxardıqlar və hara sivi verdilər familiyaya görə qəbul edilir. Yəni, bu 103 min sən məndən necə alasın? Haradan alasın? Adımda da mənim ev yoxdur, bilirsinlər bərabərsən. Sən təzdən o minima indirdiyim pensiyamı kəsəsən, təzdən bir də. Yəni, o qədər absurd bir şeydir ki bu. Buna ad da vermək çətindir. Amma qaldı ki, bu barca davam edir. Bunlar da düşünməsinlər ki, kimsə pensiyasını kəsməklə, kimsə boğmaqla, kimsə mübarizəsi yanaşı qoymaqla, bu mübarizə dayanan deyil. Biz xalqın sözünü deyən ziyalıları, biz avtobus müxalifətinə daxil olanlardan deyilik. Biz indiyə qədər mənim özümə də xeyli təkliflər olur. İstər maddi mənada, istər bəsir mənasında. Biz onlara başa düşmürlər ki, biz bu xalqın gələcəyi uğrunda mübarizə apardıq. Özümüzün yaşayışımız və vəzifəmiz onu mübarizə aparmırıq. Və o güman eləməsinlər ki, bu formada olan təzyiqlərlə bizi yolumuza döndürəcək. Xeyr, mən daha qətiyyətlə, daha ciddiyyətlə bu hakimiyyətin anti-xalq, korrupsiyacı, intisarçı siyasətlə qarşı çıxacağım və bunun qarşısını heç bura almaq mümkün deyil. Buna görə də ağırlarına başlarını yıxsınlar. Bir belə qanunsuza yol verməsinlər. Vidad müəllim, Avropa Məhkəməsinə müraciət edəcəksiniz məsələ ilə bağlı. Bir mənalı qaydada artıq görsənən dağa nə bələddir. Görsənir ki, burada yüksək insançılardan İlham Əliyevdən tutmuş aşağıya qədər hamısının göstərişi olur. Ki, bu məsələ məhkəmədə müsbət həllini tapmasın. Məhkəmələri bura döndəriblər, əldə qarimə bir orqan.
məhkəmə Azərbaycanda artıq çoxdan ədalət mühakiməsi olmaqdan kənara çıxdı. Mən 25 universitetdə tələbələrə ədalət mühakiməsindən dərs demişəm. Onun prinsiplərini izah eləmişəm. Onun şərtlərini izah eləmişəm. Bu formada ədalət mühakiməsi heç bir ölkədə yoxdur. Bu, əslində, Heydər Əliyevin dövründən başlayaraq, 2000-ci ildən başlayaraq, İlham Əliyevin əlində məhkəmələr cəza orqanıdır. Çox qəribə bir şeydir. Axı, dövlətin cəza orqanları kim olar? Jandarma olar, polis olar, nədir, belə bir şeydir orada. İndi bunlar məhkəməni deyiblər cəza orqanı. Və ona görə də insanlar da məhkəməyə inamazalar tutur. Əlbəttə, əgər Azərbaycan daxilində, bu insan çalarda, biz insan çalara keçirik də yavaş yavaş. Bu məsələ həllə tapmasa, mütləq məsələ gedəcək hər iki iş üzrə. Gedəcək insan haqları üzrə bu məhkəməsi. Azərbaycan daxilində məhkəmə instansiyalarında həllini tapacağına bir ümidiniz varmı? Mən məhkəmə sistemini gözəl tanıyıram. Mən sizə deyirəm ki, mən 45 ildir bu sistemin içindəyəm. Mən mülki prosesual hüquqdan universitetdə mühazirə olmuşam. Məhkəmə sistemində olan indiki hakimlərin bir çoxu mənim tələbəm olubdur. Mənim 14 kitabım var. Hüquqa dair 200-ə yaxın elmi məqaləm var. Yəni, bu qazanın içində bişmişik biz. Bu formada məhkəməyə necə inanmaq olur? Bunlar məhkəməni elə eybəcər hala salıblar ki, deyirəm ki, sizə mənim öz tələbəmdir, öz də yaxşı tələbəm olubdur, yaxşı oxuyubdur. Mənim işimi eşidəndə çox heyran oldu ki, bu belə şey olmaz, bu nətər olan şeydir. İşi verdilər həmin adama, həmin adamda mənim əleyhimə qətləmişəm. Bunlar bu formada məhkəmə qurublar. Məhkəmə hakiminin hansının ixtiyarı var ki, yuxarıdan gələn sifarişi eləməsin və yaxud da onu layiqli gecə eləməsin. Belə olan halda həmin şəxsin özünü taliyyə ilə oynaya bilərlər. Mən demək istəyirəm yəni ki, əlbəttə inanmıram. Əlbəttə inanmıram. Çünki indi iki insan seçib bir işimiz hələ inzibati məhkəmədə oktyabrın 5-də baxılacaq. İndi bir yerdəki ali məhkəməyə, birisində hələ görək 5-də baxılacaq. Mən məhkəmədə haqqımın əldə olunmasına inanmıram. Özə mən sizə bir dənə şey deyim ki, tamaşaçılar da bilsinlər, bu hakimiyyət indi bunu zorla edir də, bu zorakçılıq aləyətidir, bu mənə qarşı böyük repressiyadır. Özə İlham Əliyevdən, ali hakimiyyətdən başlayan bir repressiyadır. Amma bu repressiyanın iştirakçıları yox kimlərdir? Hansı formada repressiya edirlər? Bax, fikir verin. Deməli, yenə deyirəm, əmək pensiyası haqqında qanunun 20-ci maddəsindən görə sabiq hakimlərə bütün artımlar tətbiq olunmalı. Yəni, mən çıxmışam pensiyayımdan sonra nə qədər artım olsa, mənə tətbiq olunacaq. Bunlar nə edirlər? Hər cür fırlağı bilirlər bu hakimiyyət. Götürürlər, hakimlər maaşını artırmırlar. Maaşını artırsa, bizim də pensiya artmalıdır. Götürürlər, maaş qədər bunlara maaşa əlavə verirlər. Fikir verirsən, bu maaşı artırmalıdır. Götürür, İndiki hakimlərə maaş qədər maaşa əlavə edən bir şey əslində paketin qanunlaşdırılmasıdır də bu. İkinci bir məsələ. Gördülər ki, bu da mümkündür. Çünki hakimə tələb birləşən tələb bəs artım var, bizə də tətbiq edin. Götürdülər bunlar polis orqanlarında daha çoxdur bu məsələ. Çünki onlar məhkəmə hakimlərə nə qədər şey olsun 1000 nəfər. Polislər çox daxı. Bu polisdən Daxişə Nazirliyindən Konstitusiya Məhkəməsinə sorğu yaratdılar. Sorğu verdilər. Bu nəyə biz artımları? Götürdülər Konstitusiya Məhkəməsinin əlindən 15 may 2020-ci ildə bir qərar verdilər ki, yox, əgər o şəxs işləyən vaxtı o həmin o məbləğdən vergi verməyibsə, onlara tətbiq olunmalıdır. Absurda baxın, neysiniz? Elə mən çıxmışam 10 ildir məhkəmə, şey, nədir, pensiya. Əmək qanunu məcəlləsinə görə də, nədir, əmək pensiya qanununa görə də bu mənə tətbiq olunmalıdır. Da 10 ildən sonra da maaş artırılır və yaxud da 10 ildən sonra da taxtçı rütbənin nəyisi artırılır. Deyir, ondan sonra vaxtı ilə həmin məbləqdən vergi verməmsənsə, o saat tətbiq olunmayacaq. Absurd bir şey özdə Konstitusiya Məhkəməsinin əlindən. Yəni, onu Konstitusiya Məhkəməsinin yeri qanun yarada bilməz ki. Qanun da təfsiri elə deyil. Qanun ağ və qara deyir ki, bütün pensiyacılara bunlar tətbiq olunmalıdır. Yəni, bunlar müxtəlif oyunlarla İnsanların sosial müdafiəsinə gedən xərcləri azaldılar. Bütün dünyada, siz bilirsiniz ya, bütün dünyada normal dövlətlərdə sosial xərclər artır. Mən misal deyim də, bir də Norveçdə 1 trilyona yaxın.
vəsait qalıb orada. Sosial ödənişlər verilməli. O qədər verirlər ki, hələ artığı da qalıb orada. Onlar da başlayıblar rupsi ölkələrdə o insanlara kömək eləməyə. Yani götürüb siz niyə korrupsiya layihələrini kəsmirsiniz? Sahil Babayev kimi bir zat prezidentə hesabat verir ki, bu il biz sosial müdafiə büdcəsinə 280 milyon qənaət vermişik. Fikir veriniz. Qənaət edir. Siz eşitmişsiniz nə qədər ki, yol çıxıntısından, körpə çıxıntısından, böyük çıxıntılardan qənaət eləsinlər. Eşitmişsiniz bunu. Heç bir iş deyil. Amma sosial xərclərdən Sahil Babayev 280 milyon manat qənaət edib, keçini saxlayıb büdcədə. Sahil Babayevə müraciət etmişsiniz mi, Vidad müəllim? Sahil Babayevə iki dəfə müraciət olubdur. Sahil Babayevə axırıncı dəfə biz müraciət eləmişik 29 iyunda. Ki bu sənin tabeliyində olan şəxs 103 min əsassız bizdən pul tələb edibdir. Buna münasibət bildirin və bu qərarı ləğv edin. Çünki orada qanunda yazır ki, belə bir qərar veriləndə onun yuxarı qanuna və yaxud da məhkəmə müraciət eləmək lazımdır. Biz Sahil Babayevə müraciət elədik. Hələ indiyə qədər cavab yoxdur. 3 aydır Sahil Babayev cavab yoxdur. Mən o gün statüs yazmışam. Cavabın olub bunun. Götürüb Sahil Babayev bütün trollarına göstəriş verir. Bir sürü trollu salıbdır həmin o statüsün üstünə. Ki, kimlərdir bunlar? ASTV-nin əməkdaşları, nə bilim, asan xidmətin işçiləri, sonra Dövlət Sosial Fondun yerli təşkilatlarının texnik işçiləri. Onların, məndə olan məlumata görə Sahib Babayevin Azərbaycanda ən böyük troll ordusu var, 10 minə yaxın. Çünki onu mən hardan bildim? Sırağı gün mənim çıxışım oldu Qənimət bəyin, Qənimət saatlə Azərbaycan saatında. Orada trollardan biri ağzını orada yazıbdır, mən onu çatmışam. Deyir ki, bir daha da məlum şey eləməsin ki, biz trollar onun saxşı bəyənməyiblər, nə bilim, like verməyiblər, nə bilim. Biz əgər səfərbər olunsaq 10 min nəfərik biz. Bizim qarşımızda dayana bilməz. Yəni Sahil Babayevin sonra da mən dəqiqləşdirdim də tamamilə doğrudur. Sahil Babayevin Azərbaycanda ən böyük trollorcusu var. Bunlar nə qələt edirlərsə, şeydə nə mətbuata çıxırsa troll ordusunu göndərirlər ona. Başlayırlar orada aləmi qarışdırmağa başlayırlar. Sahil Babayevin şəhərinə tuslar deməyə və s. Yəni demək istəyirəm ki, ay qədərsa, bu qaydada ölkə də olunmuyor. Mənim heç olmasa bir 45 il, 50 il təcrübəm var hüquq sahəsində. Mənim üniversitin 25 il müalicəçi müəllim olmuşum. Mənim heç olmasa bir 20-25 il tələbəm var. Hamısı hüquqşünas. 14 kitabım deyirəm bəyatlar olub. Bütün dünyanın aparıcı dövlətlərinin elmi konfrasiyonuna çəkiləmişik. Yani siz gələb indi bizə savadsızlığınla hüquq tərsi eləməyəsiniz. Yəni, hər bir şeyin həddi var da. Yəni, o həddə qədər qırmızı xətt var da ölkədə. Dövlətçiliyin qırmızı xətti olmamalıdır. Bunu nə buranın prezidentləri gözləmir, ölkə başçısı. Ağza gələn deyir, müxalifətə düşmən marifət bəsdir. Nə də bunların əlinin altında olan o qulbəkələri ki var. Onlar da onun ağzından sözü alırlar və başlayırlar insanların hüquqlarını tapdalamağa, insanların hüquqlarını pozmağa. Əlbəttə, bunun bir sonu olacaq. Mütləq sonu olacaq. Və bizim də səbrimizin həddi var. Elə cümə eləməsinlər. Və mübarizəmiz də dayanacaqsız deyilik. Yəni, siz mənim pensiyamı kəsdiniz, mənə bir belə cərimə təyin edəcəksiniz ki, bunu mən ödəməliyəm. Bu, mənim mübarizə çəkindirməyəcək. Mən xalqın sözünü demişəm. Yenə deyəcəm, sizdən də nə vəsiyyət istəmirəm, sizdən də nə maddiyyət istəmirəm. Nə də sizin o avtobuslarınızda minəsiz öyrənir. Gedib orada sizdən güya diyaloq edirəm. Sadəcə olaraq, insan kimi bu insanların qayğısına qalmaq lazımdır. Dövlət kimi bu insanların maddi problemlərini, sosial problemini həlləmək lazımdır. Biz bunu istəyirik. Deyirəm ki, sosial, sən əmək və əhali müdafiəsi nazirisən. Sənə deyirəm ki, get cəmaatın pensiyasını normal ver, get insanların qayğısına qal, sənə verilən puldan cibinə yox, qənaətə yox, insanların maddi faalını yaxşılaşmasına sərf elə. Mən nə deyirəm ki, xoşuna gəlmir sənə. Dövlətçilik bunu tələb edir də.
Əsl dövlət adamı, dövlət təfəkkürü adam belə şeylər eləməz. İnsanlar bu dərəcədə narahat salmaq mümkün deyil. Bunun da axırı hər halda sosial partlayışdır. Çox sağ olun, İzad müəllim, təşəkkür edirəm. Sağ olun.